Axşamınız xeyir dəyərli izləyicilər, Söz Arası proqramı efirdədir. Bu günü əlbəttə gərək sıradan bir gün kimi qəbul eləməyək. Bir qədər fərqli, həm də belə təəccüblü görünən, bəlkə də çoxları üçün o qədər də gözlənilməz deyil, qərarların qəbul edildiyi bir gündür. Bu gün məlum oldu ki, ölkədə tezliklə yeni parlament seçkiləri keçiriləcək. Hələlik Yeni Azərbaycan Partiyası bu qərarı verib, yəqin bu günlərdə bu qərar İlham Əliyev tərəfindən də rəsmiləşər. Əslində, parlamentdə elə seçki mexanizminin, seçki institutunun özü də bu ölkədə xeyli gözdən düşsə də qəbul etməliyik ki, hər halda yeni parlament seçkiləri sıradan hadisə də deyil. Bu məsələni də əlbəttə Əli bəy Kərimli ilə indi müzakirə edəcəyik, ancaq tək bunun yox. İlham Əliyevin son açıqlamalarını, vitse-prezidentin Moskva səfərini, üzr istəyirəm, birinci vitse-prezidentin Moskva səfərini, İlham Əliyevin elan etdiyi yeni anti-Avropa siyasətini və onun ehtimal olunan nəticələrini də müzakirə edəcəyik. Amma lütfən, dəyərli izləyicilər, bu proqramı bəyənin və paylaşın, bir qədər aktiv olun yorumlarda da. Əlbəttə, ilk olaraq, dediyim kimi, parlament seçkilərindən başlayacağıq. Yeni parlament seçkiləri, Əli bəy, sizin üçün gözlənilməz oldumu? Biraz sual yağışı kimi də ola bilər. Nəyə görə bunlar tələsirlər? Yeni seçki keçirməyin gerçək səbəbləri nədir və kimin xeyrinədir bu seçkilər? Sağ olun, Qənimət bəy. Sizi də, tamaşaçıları da salamlayıram. Əlbəttə ki, bir tərəfdən çox da təəccüblü olmadı yeni parlament seçkilərinin təyin olunmağı. Çünki artıq bir neçə ildir. Demək ki, 2007-ci ilin fevral ayından, 2017-ci ilin fevral ayından Mehriban Əliyeva birinci vitse prezident təyin olunandan sonra hər şey edilir ki, onların yeni kimi təqdim elədiyi Paşayevlər komandasının əlində hakimiyyət cəmləşsin. Birinci vitse prezidentin komandası bütün sahələri nəzarətə götürülsün və bu kontekstdə bir çox ekspertlər proqnozlaşdırırdı ki, növbə mütləq parlamentə də çatacaq. Əgər icra hakimiyyətinə çatıbsa, əgər iqtisadi, sosial bloka çatıbsa, nazirlərin əksəriyyəti artıq həmin komandanın üzvləridirsə və hakimiyyətin ailə daxilində transferinə hazırlıq gedirsə və bunu gizlətmirlər də, bu halda əlbəttə ki, parlamentə də növbənin çatacağı gözlənilirdi. Əgər hörmətli tamaşaçılar xatırlayırlarsa, bütün il boyu müxalifət tərəfindən, müstəqil ekspertlər tərəfindən bu il növbədən kənar parlament seçkilərinin keçirəcəyi ilə bağlı iddialar səslənib, hökumət də ən yüksək səviyyədə olanları nə qədərdirsə təkzib edib, bəlkə elə şey yoxdur, vaxtında keçiriləcək. Yeri gəlmişkən, belə xırdan manevrlərə özlərini daha da hörmətdən saldılar. O vaxtı İlham Əliyev prezident seçkilərini vaxtından əvvəl keçirəndə də prezident administrasiyasının ən yüksək səviyyədə rəhbərliyi, Əli Həsənov və başqaları deyirdilər, yox, vaxtında keçiriləcək. Bu dəfə də Əli Əhmədov xalqın qabağına çıxıb iddia edirdi ki, yox, vaxtında keçiriləcək. Və deməli, öz etibarlarını bu şəkildə də itirdilər xalqın qarşısında ki, hansısa xırda taktik manevrlərə görə. Güya ki, nə böyük də böyük bir fərqi olacaqdır ki, bu seçkilərin nə zaman keçirilməsində. Onsuz seçki prosesi sizin də dediyiniz kimi institut olaraq seçki sıradan çıxarılıb. İndi bələdiyyə seçkiləri olacaq cəmi bir neçə gündən sonra. Heç kimin xəbəri yoxdur, heç kim maraqlanmır. Baxın, görün, bələdiyyə seçkiləri, məsələn, qardaş Türkiyədə nələrə gətirib çıxarır, ölkədə hansı həyəcan yaşanır. Amma Azərbaycanda bələdiyyə seçkilərinin olacağından əksər adamların xəbəri yoxdur. Bu saat biz sorğu keçirsək, 90% bilməyəcək ki, bələdiyyə seçkiləri hansı gündür. Və həmin o 90%-in üzərində xalq iştirak da eləməyəcək. Eləcə də parlament seçkiləri də institut olaraq sıradan çıxarılıb. Amma məhz iki klanın arasındakı dava kontekstində bu çoxdan danışılırdı ki, parlament seçkilərinin keçirilməsi gözlənilir. Bütövlükdə qanunverici hakimiyyətin də həmin bu yeni klanın əlində cəmləşməsi proqnozlaşdırılır və bu baxımdan gözlənilməz olmadı. Amma hüquqi prosedurlar baxımından əlbəttə ki, əgər Yeni Azərbaycan Partiyasının faktiki rəhbərliyi eləyən şəxs çıxıb millətin qabağında andaman edirsə ki, yox, vaxtında keçiriləcək seçki, vaxtında da bir il qalıbsa, əlbəttə bu qəfil seçkidir. Və bu mənada bütövlükdə siyasi elitanı da, xalqı da qəfil yaxalamaq deməkdir. Seçkilərə bir il qalmış, yığışıblar ki, yox, biz indidən seçkini keçirmək istəyirik. Hə, niyə görə keçirirlər bu seçkini?
özlərinin indi bu günləri o cəmiyyətə təqdim eləmək istədikləri o deməli forma həddindən artıq uğursuzdur. Baxın, nə prezident seçkilərində bir düz əməlli izahat verə bilmədilər xalqa, nə də parlament seçkilərinin niyə görə bir il öncədən keçirilməsinin heç bir izahatın verə bilmirlər xalqa. Bu əslində müzakirə olunmalı idi, suallar izah olunmalı idi, əsaslandırmalar olmalı idi. Bunların heç biri yoxdur və indi nə deyirlər? İlham Əliyevin həyata keçirdiyi islahatlara parlament adekvat deyilmiş. Əcəbə, bu adekvat olmayan parlamenti kim seçib? Heç ona müxalifət buraxmamışsınız ki siz. 2015-ci ildə heç nə atət gəldi o seçkilərin keçirilməsini müşahidə elədi, nə müxalifətdən kimsə iştirak elədi. Bütün dünyada dedi ki, ümumiyyətlə, parlamentdə heç bir nəfər də müxalifət yoxdur. Ümumiyyətlə, 2010-cu ildən başlayaraq, artıq 9 ildə Azərbaycan parlamentində müxalifət təmsil olunmur. Bu sizin öz komandanızdır. Zəhmət olmasa adekvat komanda toplayardınız özlə. Bu bir. İkincisi, İlham Əliyev hansı islahat həyata keçirdi ki, parlament ona mane oldu. O hökumətdən, prezident aparatından hansı qərar layihəsi gəldi ki, heç olmasa bir 5-10 nəfər parlamentdə adam tapıldı, cəsarət eləsin, ona səs verməsin. Bu qədər absurd olmaz axı. Bu adamlar məktəbli uşaqlar kimi sizin qarşınızda Simirnə durublar, Fərağat komandasında durublar. Nə demişsiniz eləyiblər? Ha, indi əgərlərin, siz onların bir qismini artıq ürək qızdırmısınızsa, hesab edirsə ki, həll edici hansısa bir böhranlı məqamda onlar sizinlə axıra qədər bir olmaz, bu başqa söhbət. Amma xalqı bu şəkildə aldatmaq onsuz da alınmır. Yox bir, hansısa islahat var imiş, parlamentdə o islahatla ayaqlaşmırmış. Ona görə də tapılmış forma izahat yerində deyil. Əslində, bu seçkinin indi keçirilməsinin bir neçə səbəbi var. Birini mən izah elədim. Bu, klanlar arası davadır ki, bir klan o biri klanı tamamilə sıradan çıxarıb qutarmaq istəyir. Və indi tam sıradan çıxarmaq mümkün deyil. Yəni, parlamentdə həmin o köhnə klanın təmsilçilərinin minimuma endirilməsindən söhbət gedir. Yeni parlamenti elə seçmək istəyirlər ki, orada Paşayevlər komandasının, Mehriban Əliyevanın komandasının aparıcılığı təmin olunsun. Orada əsaslı bir çoxluq məhz onların tərəfindən təyin olunmuş olsun. Bax, əsas məqsədin biri bax bundan ibarətdir. İkincisi, hökumət görür ki, cəmiyyətdə gərginlik sürətlə artır. Əvvəlki illərdəki kimi yox. Əvvəlki illərdə də gərginliyi artırdı, amma o sürət zəif idi. Məsələn, əvvəlki illərdə 3-5 ilə toplanan gərginlik indi artıq 1 ilə toplanılır. Və bu 2019-cu ildə hamı bunu gördü. İlin əvvəlində 19 yanvar mitingi, ilin sonunda 19 oktyabr mitingi göstərdi ki, cəmiyyətdə böyük bir gərginlik toplanır. Müxalifətin sosial bazası artır, genişlənir. Baxın, mən məlumat vermişdim partiyaya qəbullarla bağlı. Oktyabr və noyabr ayının 12-sinə qədər olan məlumatı vermişdim ki, 550 nəfər AXCP-yə qəbul üçün müraciət edib. Artıq o qəbulların sayı 700 nəfəri keçib. 2 ay tamam olmamış, 700 nəfərdən artıq bizim vətəndaşımız AXCP-yə üzv olmaq üçün müraciət edib. Və biz ilin əvvəlindən təqribən belə bir axını görürük. Əvvəllər belə axın olmuyor və bunu hökumət də görür. Görür ki, nə qədər sıxma boğmaya salır, nə qədər imkanları məhdudlaşdırır, həbslərlə üzərimizə gəlir, amma müxalifət böyüyür, onun elektoratı böyüyür. Bunu hökumət görür və bilmir ki, bir il bundan sonraya ölkədə vəziyyət necə olar? Təsəvvür edin, bir ilə əgər normal vaxtına qalsa parlament seçkiləri, bu demək ki, 2020-ci il başlayır və necə başlayır? Seçki ili kimi başlayır. İstər-istəməz müxalifətin də bütün fəaliyyətində seçki islahatı məsələsi olur, həmin o prosesə hazırlıq olur. 2020-ci ilin əvvəlindən bu kampaniya genişlənir və payıza qədər seçki kampaniyası da düşür ən yaxşı Azərbaycan üçün. Neyin yəqindir? Bu bizim ümumi kollektiv eybimizdir. Çox təəssüf ki, hava şəraiti çox sərt olanda xeyli adamlarımız özünü qorumağa üstünlük verir. Hərçənd ki, biz bunu eləyirik. Biz yanvar ayında, dekabr ayında, avqust ayında da mitinglər eləmişik. Amma görmüşük ki, daha çox payız və yazda daha çox insan qoşulur bu mitinglərə, etiraz hərəkatına və noyabr ayındakı normal vaxtı idi. Deməli, seçki kampaniyasında düşəcəkdi nə vaxtda? Sentyabr və oktyabr aylarına. Əvvəlcədən də bu elə belə düşünülür də ki, Azərbaycan üçün ən uyğun vaxtı olsun. Bax, bunun olmaması üçün, daha bir il gözləyib risk eləməmək üçün, Azərbaycan xalqının bir il bundan sonra hiddətinin nə qədər qalaqlanacağını proqnozlaşdıra bilmədikləri üçün, o vaxta qədər dünya siyasətində
nələr dəyişəcək, onu tam görə bilmədiklər. Çünki dünya siyasəti də həddindən artıq çox dinamikdir. O cümlədən bizim coğrafiyamızda çox sürətlə dəyişikliklər baş verir bizim coğrafiyamızda. Avtoritar rejimlər o domino daşları kimi bir-bir uça-uça gedirlər və bir il bundan sonra bu coğrafiyada geopolitik durum necə olacaq, onu da proqnozlaşdırmaq çətin idi hökumət. Ona görə fürsət kimi baxdılar ki, biz indi bu məqamdan istifadə edək, qəfil yaxalayaq xalqı. Məqsəd seçki keçirmək deyil adı. Məqsəd xalqdan o mandatları oğurlamaqdır. Oğru nə zaman gəlir? Qaranlıq vaxtı. İşıq olanda da onu keçirdir, əlinə düşəni oğurlayıb çıxıb gedir, eləmi? İndi bunlar da xəlvətcə, işin ən soyuq vaxtında, qısa bir müddət ərzində, heç bir kampaniyasız, finansız, o cümlədən televiziyalarda qoşmayacaqlar bu işə və demək, növbəti bir saxta seçkin keçirdi, hazır əllərində olan siyahlar üzrə müəyyən bir sayda öz adamlarını dəyişəcəklər. Yəni, bax, bu seçkini zəruri eləyən hökumət üçün bu faktordur. Və nəhayət, əlbəttə, bu ikinci ilə əslində uzlaşan faktordur. İctimai rəydə hökumətin artıq durumu olduqca bərbaddır. Yəni, düzəlməsi mümkün olmayan vəziyyətdədir artıq. Və bunu da hökumət görür ki, internet televiziyalarının auditoriyası böyüyür, xalqın hakimiyyətdən olan qalan ümidləri də qırılır. Axırıncı bu, əllərində bir son şans idi ki, islahat adı altında xalqı aldatsınlar, o da alınmadı. Sosial proqramlar adı altında xalqı aldatsınlar, o da alınmadı. Əksinə xalqın gözlədiyi uşaq pulu və məcburi tibbi sığorta da olmayacaq. Qarşıda ciddi sosial-iqtisadi problemlər gözlənilir, ictimai rəy daha da hökumətə qarşı olacaq və ona görə də, bax, xəlvətcə Azərbaycan xalqından növbəti parlament seçkilərini oğurlamağa hazırlaşırlar. Çox sağ olun, Əlbəy, amma tutaq ki, İlham Əliyev istədiyi kimi seçki keçirdi. Yəni, öz istədiyinə uyğun olaraq parlamentdə doldurdu. Bu dəfə Paşayevlərin şirkət və holdinglərində böyür başında işləyən sözə baxan uşaqlarla hətta müxalifət ştatında işləyənləri də dəyişdi. Olmadı Tahir Kərimli, məsələn, olmadı Qüdrət Həsənquliyev. Oldu daha kreativ, biraz çox bilmiş, biraz da yaxşı maskalanmış 3-4 nəfər sözə baxan dırnaq arasında müxalifət. Lap onun da adını qoysunlar, yeni müxalifət. Axı, tutaq ki, xalqa da əziyyət vermədilər və qutuları da əfruzlar özləri doldurdu. Amma sonra nə, hansı nəticə doğurar belə bir seçki? Əliyev parlament seçkilərini istədiyi kimi keçirə bilsə, belə bir dəyişiklik ümidlərinin ölməsi kimi dəyərləndirmək olarmı bu cür halı? Yaxşı sualdır, Qənimət bəy. Çox şüman ki, deməli, o dediyiniz qaydada parlament seçkilərini keçirəmək imkanları olacaq hakimiyyətin. Heç bir fundamental hüquq təmin olunmur. Heç bir rəqabət imkanı yoxdur. Hətta əvvəlki, daha əvvəlki parlament seçkilərində olan o minimum sərbəst toplaşma azadlığı da yoxdur. Mediada çox böyük baskılar var, müxalifətə qarşı çox böyük baskılar var. Yəni, bütün əvvəlki parlament seçkiləri illərindən daha böyük bir baskı var hal-hazırda cəmiyyətin və müxalifətin üzərində. Ona görə də seçkinin demokratik keçirilməsi gözlənilmir və aşağı-yuxarı sizin təsvir elədiyinizə yaxın bir seçki keçirilə bilər. Amma düzgün qoydu sualı. Nə olsun? Nə verəcək bu? Bu olacaq hökumətin pir qələbəsi. Əslində, biraz realistik düşünə bilən hökumət görə-görə ki, ictimai narazılıq artır. Görə-görə ki, artıq müxalifəti onsuz da daha nə məhv eləmək, nə boğmaq mümkün deyil. Artıq əksində müxalifətin sosial bazası güclənir. Özü də hətta bu müxalifəti, legal müxalifəti əzərsən, uzaqbaşı alternativi xaos olacaq. Yəni, alternativi qəbristanlıq sükut olmayacaq artıq. Cəmaatın içində o qədər böyük gərginlik var. Bunu görən, anlayan, realist bir hakimiyyət əslində parlament seçkilərinə o gərginliyi götürmək üçün bir pəncərə, bir fürsət kimi baxardı. Onsuz da parlamentin səlahiyyətləri çox məhdudlaşdırılıb. Azərbaycanda super prezidentlik üsul idarəsi yaradılıb. Yəni, dünyada mən bilmirəm ki, indi bir neçə ölkə müqayisə oluna bilər, bəlkə Türkmənistan, bəlkə deməli, bir neçə Şimali Koreya, Kuba liderləri ki, onların bəlkə İlham Əliyev qədər və ondan artıq səlahiyyəti olsun. Yəni, dünyada 3-4 nəfər qeyri-məhdud səlahiyyəti olan dövlət başçısı varsa, onun bir İlham Əliyevdir. Parlament ona heç cür mani olmur. Hətta orada müxalifətin əhəmiyyətli bir çoxunluq təmsil eləməsi də belə mani olmur. Ona görə də normal, rasional yanaşan,
bu böhrandan çıxış yolu arayan, xalqı ilə qarşıdurma istəməyən hakimiyyət bu parlament seçkilərinə cəmiyyətdəki gərginliyi aradan götürmək üçün fürsət kimi baxardı. İmkan verərdi ki, tam azad olmasa da, heç olmasa yarım azad bir parlament seçkiləri keçirilsin. Müxalifət o parlamentdə qalib gələ bilməsə də əhəmiyyətli şəkildə təmsil olunsun. Əslində bilirsiniz, nə yaraşırdı bu indiki vəziyyətlə ölkəmizin? Hakimiyyətə yaraşdığını güman eləmirəm, amma ölkəmizin indiki vəziyyətinə yaraşırdı ki, bu ölkəyə rəhbərlik edən adamlar çıxsınlar xalqla, danışsınlar açıq ki, bəli, başa düşürük, keçid dövrü kifayət qədər çətin keçir, sosial durumda gərgindir, narazılıq artır, bizim də xəbərimiz var, insanlar hələlik bunu internetdə ifadə edir, bu narazılığı, biz küçəyə çıxmaq istəyini də görürük və biz təklif edirik ki, müxtəlif səbəblərdən, onu da mən onlara konspektini verməyim, özləri zəhmət çəkib əsaslandırardılar ki, müxtəlif səbəblərdən küçələrdə olan o qarşıdurmanı daşıyaq parlamentdə. Gəlin, kim seçilə bilirsə, həmin o etirazçı hərəkatın rəhbərləri, o müxalifətdə olan ictimai siyasi fəallar, gəlin, girin seçkiyə, biz o seçkinin demokratikliyini təmin edəcəyik, xalqdan mandat alın, gəlin parlamentə, orada məsələləri parlamentdə qaldırın, biz də parlamenti eşidək və addım addım bu gərginlikdən də çıxaq, ölkəni bu qarşıdurmadan da çıxardıb, tədricən demokratiyaya qovuşduraq. Aşağı yuxarı buna bənzər bir xalqa müraciət olmalıydı və bu seçkilər də ona xidmət eləməliydi. Gözəl bir fürsət idi də, bu parlament seçkilərində qapını azacıq aralı qoyursan, gərginlik cəmiyyətdən götürülür, adamlarda ümid yaranır ki, tədrici addımlarla da olsa ölkə dinc yolla demokratikləşməyə keçid eləyə biləcək. O cümlədən Avropada qarşını almırsan, ora ilə də inteqrasiyanı genişləndirirsən və ölkəni onsuz da labid olan keçidə hazırlayırsan. Axı, onsuz da belə qala bilməz. Amma bu qapını bağladılar və sizin təsvir elədiyiniz senariya yaxınlaşırlar. Nə olacaq onu eləyəndə? Heç nə. Pir qələbəsi. Cəmiyyət aralarındakı qarşıdurma daha da artacaq. İndi bu günləri güya parlament onları müdafiə eləmir. Müdafiə eləyir. Bizim üçün nə fərqi var ki, orada təmsil olunan adam kimin qohumudur? Fərqi var bizim üçün. Bizim üçün nə fərqi var ki, hansı nazirin kurasiyasında neçə deputat olacaq? Bizim üçün cəmiyyət olaraq nə fərq var bizim üçün? Kimin hansı regiondan olması, hansı regiondan neçə nəfər əvvəlki parlamentdə idi, gələcək parlamentdə neçə nəfər olması? Bütövlükdə Azərbaycan xalqı üçün bu çox önəmlidir. Əgər o insanları xalq seçməyəcəksə, onun heç bir legitimliyi olmayacaqsa, onu da siyahı üzrə ölkənin yeganə seçicisi təyin eləyəcəksə, nə fərqi var orada adların dəyişməsi, nə fərqi var orada qruplaşmaların arasındakı nisbət, cəmiyyətlə hakimiyyətin arasında o müəyyən təmas tapmaq üçün axırıncı imkanlar da əldən çıxacaq. Baxın, bax, bu böyük bir fürsət idi. Parlament seçkiləri vasitəsilə cəmiyyətlə arada olan qarşıdurmanı götürmək, o fürsəti hökumət itirir, çox belə mənasız bir yerə, cəmiyyətlə daha da qarşıdurma ovqatına gedir və əslində cəmiyyətə çox negativ bir mesaj verir. Bilirsiniz, biz buradan yorulmadan, dayanmadan dinc mübarizə deyirik, dinc yolla dəyişiklik deyirik. O tərəfdən də İlham Əliyev cəmiyyətə mesaj verir ki, mən imkan verməyəcəm, dinc və demokratik yolla burada hər hansı bir dəyişiklik olsun. Bu çox qorxulu bir tendensiyadır, səhv bir siyasətdir. Və Azərbaycan hakimiyyəti ilə cəmiyyət arasındakı indi olan unsuzla uçurumu dərinləşdirmək siyasətidir. İndiki hakimiyyətin sosial bazasını daha da daraltmaq siyasətidir. Yəni, onsuz da bunların bir düzəməli sosial bazası yoxdur. Amma növbəti həmin bu seçki şovusundan sonra, o siyahların təzələnməsindən sonra çox güman ki, bir az da ümidlər qırılacaq və indiyə qədər hələ də səbirlə yuxarıdan islahatlara ümid edən həddindən artıq optimist həmvətənlərimizin də əli yanına düşəcək və onlar başa düşəcəklər ki, yox, bizim ümidlərimiz doğru olmadı, yenə də ümid xalq hərəkatına qalır, yenə də ümid böyük xalq hərəkatında birləşməyə qalır. Başqa cür bu ölkədə dəyişikliklər üçün çarələr qapanır. Bax, bu mənada hesab edirəm ki, Azərbaycan hakimiyyəti əgər sizin dediyiniz ssenari ilə parlament seçkilərini keçirsə, böyük bir səhv eləmiş olacaq, zahirən bütün rıçaqları əlinə götürmüş olacaq, güya güclənmiş olacaq, amma mahiyyət etibarilə daha da zəifləyəcək, o mənada ki, xalqdan daha da qopacaq və xalqın o az çox sonuncu ümidləri də qırılacaq ki, bu hakimiyyət hansısa dəyişikliklərə qadirdir.
Teşekkürler. Yeri gelmişken değerli izleyiciler, lütfen, lütfen bir kadar daha aktif olun. Programı beğenin ve paylaşın değerli izleyiciler. Ve yine de yeri gelmişken Ali Bey demeli, Ali Əhmədov. Hatta kontur hatlarında gösterip ki, yeni parlamenti vətənpərvər gənclərdən ibarət olaraq formalaşdıracağıq. Bu, yeni parlamentin də təyinatla olacağının təsdiqidir. Yoxsa başqa nə deməkdir? Nə demək istəyir Əli Əhmədov bunu? Çox şey deməkdir. Əvvəla, niyə görə bu parlamenti bunlar qeyri-vətənpərvər elan edirlər? Kim seçib onu? Qalxıb indi desələr ki, 2015-ci ilin parlament seçkilərindəki tərkibi də AXC müsavat cütlüyü verib, gələk ona da təəccüblənməyək. Haradan çıxdı bu söhbət ki, özlərinin siyahı ilə müəyyənləşdirdiyi tərkib qeyri-vətənpərvər imiş. Bəs biz bu barədə danışanda niyə acıqlanırdılar ki, elə deməyin, biz çox vətənpərvər indi. Əli Əhmədov özü etiraf edir ki, sən demə indiki tərkib vətənpərvər deyilmiş, indi bunlar vətənpərvər gəncləri toplayacaqlar. Üçüncüsü burada artıq kimin seçiləcəyini, kimlərin seçiləcəyini. Əvvəlcədən əgər YAP rəhbərliyi bilirsə, deməli siyahı əlinin altındadır. Siyahı əlinin altındadır. Çünki Azərbaycan cəmiyyətinin kimi harada seçəcəyini Əli Əhmədov hardan bilsin? Hardan bilsin ki, kimlər etimad qazanacaq? O etimadı qazanan adam gənc mi olacaq, orta yaşlı mı olacaq, yoxsa yaşlı olacaq? Parlamentdə axı seçki güya olmalıdır. Hökumətin tərkibində əlbəttə prezident elan edə bilər ki, o gənc kadrlarla işləyəcək, o təyin edir. Amma parlament axı güya seçki olmalıdır. Bəs harada qaldı bu seçki? Unudub yoxsa Əli Əhmədov ki, bu seçkili bir institutdur. Deməli, hazır siyahılar var. Və o siyahılardakı adamlar cəmiyyətə siyasətçi kimi tanınmadığı üçün, açıq bunu deyək ki, hökumət çox ciddi bir kadr böhranı keçirilir. Bax, hər şeyləri var, pul, mənsəb, hər cür imkanları var. Amma gerçəkdən də siyasi işə yararlı, həqiqətən də bir işlər görmək istəyən adamların çoxu bunlarla işləmək istəmir. Həmin o qabiliyyətli adamlar ya müxalifətdədirlər, ya müstəqil ekspert kimi fəaliyyət göstərirlər, ya ölkədən çıxıb gedirlər. Amma hökumətlə işləmirlər. Çünki görün, hökumətdə işləmək bu adamlara elə şərtlər alırdı ki, indi bu sosial şəbəkələrdə bir icra başçısının birinci vitse-prezidentlə salamlaşması göstərilir. Elə bir ki, orta əsrlərdir. Adam 90 dərəcə əyilir qarşısında, yaxud o heykəlin qabağındakı əyilmələri də biz görmüşük. Adamlara o qədər sərt tələblər qoyulur ki, yaltaqlığın, məddaqlığın, saxtakarlığın, yalancılığın standartları o qədər yüksəyə qaldırılıb ki, o özünə hörmət edən adamlar o standartlara uyğunlaşmaq istəmirlər. İstəmirlər o vəzifəni ki, onun müqabilində yalan danışmalısan, onun müqabilində yaltaqlıq eləməlisən, onun müqabilində saxtakarlıq eləməlisən. Ona görə də gerçəkdən də bu iş üçün qabiliyyətli adamlar, dünya təcrübəsini bilən, özü millətə xidmət eləmək istəyən, axı bu siyasət millətə xidmət peşəsidir də. Adamın içindən gəlməlidir ki, o varlı olmaq istəməsin gərək, varlı olmaq istəyən gedib dünyanın hər yerində bizneslə məşğuldur. Onun amalı varlı olmaq olmalı deyil. Onun amalı konkret olaraq hansısa bir peşəyə, məsələn, həkimliyə, müəllimliyə, gözəl peşələr var da, başqa yaradıcı işə həsr eləmək olmalı deyil. Onun amalı məhz idarə etmək yolu ilə xalqa xidmət olmalıdır. İnsanın içindən gəlməlidir bu. Necə bütün başqa peşələrdə içdən gələn bir sevgi olmalıdır. Siyasətçinin də normal, azad ölkədə içindən gələn o vətənə xidmət eşqi olmalıdır. O tipli adamlar bu qədər əyilməyi qəbul edə bilmirlər. Bilirsiniz, bu mənəviyyatla bu qədər ağır şərtlər altında əyilmək, yaltaqlanmaq, saxtakarlıq eləmək, haqqa göz yummaq, saxtakarlıq eləmək bu tutmur. Ona görə də hökumət ciddi bir böhran keçirdi. Vaxtilə prezident aparatının başçısı Ramiz Mehdiyev deməmişdi ki, hüquqşünas tapa bilmir. Ölkədə nə qədər hüquqşünas var? Nə qədər hüquqşünas var? Azərbaycanda hüquqşünaslar var ki, Azərbaycan hökumətini 100 dəfə, 200 dəfə Avropa Məhkəməsində məğlub ediblər. Baxın, bütün Azərbaycan hökumətinin hüquqşünaslar ordusu bir tərəfdə, amma o biri tərəfdə, tutaq ki, İntiqam Əliyev, Əsəb Əli Mustafayev, Fuad Ağayev, Cavad Cavadov, Elçin Sadıqov və s. və ilaxır. Bizim çox qabiliyyətli hüquqşünaslarımız yüzlərlə dəfə onları məğlub ediblər. Ha, amma o adamlar axı, həmin o sambalı hüquqşünaslar, o sambalı iqtisadçılar bu hökumətlə işləməz axı. Bax, ona görə də bir kadr böhranı keçirdirlər və bilirlər ki,
indi parlamentə təyin edəcəkləri adamları necə bu tərkibi tanıyan yoxdur? Bax, bu saat sorğu keçirsəz, mən rast gəldim, haradasa sorğuda keçirilir ki, öz dairənizdən deputatınızı tanıyırsınızmı? Əminəm ki, əhalinin 90%-dən artığı tanımır. Tanımır. Hətta siyasətlə az çox maraqlanan, baxın, bax, bu hal-hazırda oturub bu canlı yayında bizi dinləyən, mitinglərdə iştirak edən, ölkədə dəyişiklik istəyən insanlar belə öz dairəsindən olan deputatı tanımırlar. 90%-in üzərində insanlar tanımır. 4 ildir onlar güya deputatlar. Eləcə də bu siyahı ilə Əli Əhmədovun və vətənpərvər kimi təqdim elədiyi adamları da tanıyan olmayacaq. Sizə əmin eləyirəm. Orada indi 5-3 nəfər tanınmış adam olacaq. Onlar da inanmıram ki, pozitiv mənada tanınmış adamlar olsun. Hökumətin siyasından söhbət gedir. Amma əksəriyyəti tanınmayan adamlar olacaq. Onların hə, tərcümək hal düzəldiblər, filan nazirlikdə işləyib, filan elmi konfransda iştirak edib, filan diplomu var, tərcümək hal düzəldiblər. Amma axı deputat olmaq milləti ən azı bir dairədən, bir rayondan təmsil edəmək deməkdir. O adamların o qabiliyyəti yoxdur. Onu necə kompensasiya edirlər? Hə? Hamısı da bir yerdən fitva verirlər ki, bunlar vətənpərvərdir. Vətənpərvərlik siyahı ilə olur, xüsusən də yapın siyahı ilə olur vətənpərvərlik. Vətənpərvərlik vətənin, millətin taleyinə münasibətdə görsənir. Onların neçəsi Zatulin, Qarabağı, Laçını, Kəlbəcəri unudun deyəndə durub cavab verirlər. Neçəsi Qarabağ qazisi Babək Həsənovun kürəyində tullarıb düşəndə ona işgəncə verənlər, Qarabağ qazisi Tofiq Yaqubluya işgəncə veriləndə səsin uzatmağa cəsarət tapdı özündə. Onların neçəsi Qarabağ qazisi Əfqan Muxtarlı üçün, Qarabağ qazisi Asif Yusiflü üçün, Qarabağ qazisi Salih Rüstəmli üçün səsini qaldırdı. Qarabağ qazilərinə divan tutulanda, onlar özlərini yandırıb öldürəndə həmin o vətənpərvərlərin neçəsinin səsi gəldi? Azərbaycana qarşı olmazın təhdidləri olanda, Lavrov açıq aşkar deyəndə ki, məsələn, ən axırıncı təhdid budur. Qarabağ xalqının razılığı olmadan sülh olmaz. Həmin o vətənpərvərlərin cəsarəti çatdı mı səsini çıxarmağa? Necə vətənpərvərdir bu adamlar? Ürəklərində hardan bilək onu biz? Ona görə də hesab edirəm ki, bu mənasız bir populizmdir. Əslində, xalqa siyahı ki veriləcək, o siyahının təqdimatıdır. Heç uğurlu bir təqdimat da deyil. Uğurlu təqdimat edə bilmirlər və elə bu baxımdan da yəqin ki, gələcəm İlham Əliyevin özünün son çıxışlarına, son ritorikasına. Dəyərli izləyicilər, lütfən proqramı bəyənin və paylaşın. Söhbətimiz çox maraqlı bir fazaya daxil olur. İndi vəziyyət xeyli dəyişib, artıq gündəmimizi Ata Abdullayevdir, Maqsud Mahmudovdur, səhv eləmirəmsə, onun familiyası Mahmudovuydu. Hadır Əcəvli, Siyavuş, Əli Həsənov filan tutmuş. İlham Əliyev özü şəxsən səhniyə çıxıb və ən rəbadi, ən absurd, bəzən də ən gülməli açıqlamaları da şəxsən özü veriş. Hətta dünənki proqramda belə bir ekspromt ifadə ağlıma gəldi ki, bir də gördük ki, hansısa rayona gedib zəhmətkeşlərin qarşısında müxalifətçiləri ilə açıq tekstindən söyür. Söyür qoyacaq adam. Son bir neçə həftədə İlham Əliyev mənim yadıma gələn 5-6 dəfə əralda çıxış eləyib. Hər dəfə də hədəfi 92-93-cü illərdir, axıcı müsavat cütlüyüdür, çox vaxt əlbəttə şəxsən siz. Əvvəllər Azərbaycan tamaşaçısı İlham Əliyevin aylarla çıxış eləməsini görməzdi. Çıxış eləyəndə də ya yumurtadan danışardı, ya əsasız bağlaşmadan, yeni tikillərdən ya da Heydər Əliyevdən, belə-belə məsələlərdən danışardı. 19 oktyabrdan sonra isə adam sanki öz aləmində siyasətdən, siyasi rəqiblərindən danışır, həm də yorulmadan, uzun uzadı danışır, danışdıqlarının əksəriyyəti də təbii ki, cəmiyyətdə çox ciddi, həm neqativ reaksiya doğurur, həm lağlağı predmetinə çevrilir, gülüş obyekt olur, ancaq İlham Əliyev yenə də həmin absurd çıxışları təkrarlayır, bəzilərdə deyirlər ki, onun əvvəl çıxışlarını Ramiz Mehdiyev yazıb verirmiş, indi başqası bu işlə məşğuldur. Amma hər halda nə oldu İlham Əliyevə, nədir onu belə acıqlı və çox acıqlı və çox qayğılı danışdıran? İlham Əliyev özü ipucu verib nə olub ona və niyə görə belə acıqlıdır, niyə görə belə narahatdır. Çıxışlarında AXC müsavat cütlüyü ilə bağlı ifadə də onundur. Abzas demək olar ki, hamısında təkrarlanır. Biraz bəzisində daha geniş ifadə eləyir,
biraz bəzisində ixtisarla üstündən keçir, amma o blok təkrarlanır və onu deməli qarşısında olan adamlara belə izah edir ki, bu mövzuya birdən-birə belə sürətlə girməsini belə izah edir ki, imkan vermək olmaz ki, onlar bir də gəlsinlər. Məncə kilit İlham Əliyevin çıxışlarını başa düşmək üçün bax bu sözlərdir. Deməli, İlham Əliyev həmin o axıcı müsavat hakimiyyətində təmsil olunmuş kiminsə hakimiyyətə gəlmək perspektivini görür. Və ona görə də çox narahat olaraq, çox açıq şəkildə də deyir ki, buna imkan vermək olmaz, deyir. Bunu gərək gənclər o zamanı bilsinlər və o məqsədlə bu söhbətləri edir. İkincisi, məhz elə onu gördüyü üçün ki, həmin o axıcı müsavat hökumətində təmsil olunmuş kiminsə hakimiyyət şansları, kimlərinsə hakimiyyət şansları yaranır, onları müəyyən mənada öz aləmində qaralayır. Çünki bilirsiniz, 26 il ərzində bir tərəfli qaydada həmin hökumətə qarşı qara piyar kampaniyası aparılıb. Özü də axı, əvvəlki illərdə bu daha da asan olub, bütün mətbuat əllərində olub. İndi internet mediasının auditoriyası nisbətən böyüyüb, yenə də çox böyük deyil ha. Biz indi uzaq başa hamımız bir yerdə, bax sizin kanallar, deməli Sevinç xanımın kanalı, Azadlıq Radiosu, Meydan TV, başqa da deməli kanallar, hamınız bir yerdə uzaq başı 1-2 milyon adamı əhatə edirsiniz adi qaydada, gündəlik, o müəyyən hadisələr olanda, tabi ki 19 oktyabr mitingi kimi, 19 yanvar mitingi kimi, belə hallar olanda daha çox, 3-4 milyona yəqin ki gəlib çatır baxanlar. Amma gündəlik mən hesab edirəm ki, 1-2 milyon vətəndaşımıza, belə deyək, 8-10 milyon arası olan vətəndaşımızdan 1-2 milyonuna indi hələ bizim əlimiz çatır. Amma uzun zaman nə qədər insanı əhatə edirdi müxalifətin təbliğatı? 50 min, 100 min, 150 min. Və bütün bu zaman ərzində axıcı müsavat hakimiyyəti ilə bağlı, o 92-93-cü illərlə bağlı həddindən artıq çoxlu yalanlar deyil. Əbülfəz Elçimək ilə bağlı, bizim komanda ilə bağlı müəyyən stereotiplər yaradılıb. Mən qəbul edirəm, bəzi də o stereotiplərin haqsız da deyil. Yəni, müəyyən səhvlərimiz olub, müəyyən təcrübəsizliyimiz olub, 10 dənə yaxşı iş görəndə yanında deməli, bir neçə yaxşı olmayan işimiz də olub. Özünü doğrudan kadrlarla yanaşı, özünü doğrultmayan kadrlarımız da olub və bu təbiidir, amma onu şişirdiblər. Və müəyyən mənada əhalinin bir kəsimində o komanda ilə bağlı negativ münasibət yaradıblar. Və indi İlham Əliyev həmin vaxtilə hökumətdə təmsil olunmuş insanların rəhbərliyi elədiyi Milli Şura və AXCP-ni elə təqdim eləmək istəyir ki, bu eynən 92-93-cü illər hökumətidir. Hansı ki, mən bir dəfə çıxışlarımda vurguladım, bugün Milli Şura və AXCP komandasında yalnız ikicə nəfər adam var ki, o hökumətdə təmsil olunub. Qısa bir müddət ərzində, həm də hərəmiz bir neçə ay ərzində, bir-iki ay ərzində mən dövlət katib olmuşam. Yenə də bir-iki ay ərzində Cəmil müəllim də, hörmətli Cəmil Həsənli Milli Şuranın sədri, oradan müşavir olub prezidentin. Və salam. Amma elə təqdimat verir. Bu ikinci məsələ. Üçüncüsü, İlham Əliyevin özünün, artıq sizin də dediyiniz kimi, öz aləmində siyasətlə danışmağa başlaması onun etirafıdır ki, onun o ideoloji aparatı bu mübarizədə məğlub olub. Onun ətrafında olan adamlar onu yarıtmayıb. O narazıdır bu işdən. Onun xəbəri var ictimai rəydə. Görürsünüz, adamları öz aləmində çəkindirmək istəyir, xəbərdar eləmək istəyir. Onda artıq elə hiss yaranıb ki, ən azı tarixi adamlar onun istədiyi kimi qavramırlar. Onun gözü ilə baxmırlar həmin hadisələrə. O bu boşluğu görür. Özü belə hesab edir ki, bu yanlış işin nəticəsidir. Amma insanlar həqiqəti özü tapırlar. Belə başqa sözlə, İlham Əliyevin indi uzun fasilədən sonra sizin təbirinizlə desək, siyasət haqqında danışmağa başlaması əslində onun komandasının indiyə qədər apardığı işin yaratmadığının etirafıdır. İctimai rəydə hökumətin uduzduğunun etirafıdır və müxalifət qarşısında uduzmuş iqtidar komandasını güya vəziyyətdən çıxarmaq üçün edilən təşəbbüslərdir. Başqa çarələr hamısı qutarıb, indi özü bu güya müxalifətlə polemikalarda çalışır ki, öz komandasına hansısa xallar qazandırsın. Qazandıra bilir, bilmir o başqa söhbət.
Yeri gəlmişkən, təxminən bunu da elə bu istiqamətdə yəqin soruşacaqdım sizdən ki, bu İlham Əliyevin özünün müxalifətlə özünün başa düşdüyü şəkildə olsa da hər halda mübarizəyə şəxsən qoşulması hakimiyyətin mövqeyini ictimai fikirdə gücləndirə bilirmi, bilibmi, biləcəkmi və müşahidənizə görə cəmiyyət onun bu çıxışlarını necə qarşılayır, onun müxalifətə hücumları çox vaxtda bayaq dediyim kimi hətta təhqiramiz çıxışları müxalifətə onun belə deyək ki, ictimai imicinə, xarizmasına ziyan vura bilirmi, Əli bəy? Qənimət bəy, inanıram ki, İlham Əliyev istədiyi nəticəyə nail ola bilmir, tam əksi baş verir. Niyə görə? Bilirsiniz, o çıxışlarında çox məsələlərə toxunur. Onların bəzilərini, tax ki, ola bilsin ki, sübut eləmək onun dediklərinin yalan olduğunu, həqiqətə uyğun olmadığını sübut eləmək biraz çətin olur. Bəlkə orada subyektiv amillər çoxdur. O biraz da qavrayışa və etimada bağlı məsələdir, tutaq ki. Amma İlham Əliyev bu kampaniyanın gedişində o qədər uğursuz açıqlamalar verir ki, onu sadə vətəndaş sadəcə elə internetdə azacıq özü araşdırma aparmaqla onların yalan olduğunu görə bilir. Məsələn, bir neçəsini mən xatırladım. Məsələn, indi İlham Əliyev uzun illərdən sonra belə qərara gəlib ki, Heydər Əliyevi Sovet dövrünün bir dissidenti kimi təqdim eləsin. Ki, güya o 1985-ci ildən sonra Qarbaçova qarşı kəskin çıxışlar eləyib, ona görə Qarbaçov onu işdən uzaqlaşdırıb. Məsələn, hörmətli tarixçi və Milli Şuranın sədri Cəmil Həsənli götürüb təqdim elədi ictimaiyyətə Heydər Əliyevin Qarbaçov haqqında təriflərini. Faktlar yaman tərs şeydir. Fakt ortada. Deməli, mənbə möhtəbər mənbə deyilmiş. Çıxdım ortalığa. Yaxud, İlham Əliyev iddia eləyir ki, aradan 26 il keçəndən sonra o zaman Ləl-Cəvahirət fondunu, deməli, prezident, baş nazir, dövlət katibi yeyib dağıdıb. O lap dəhşət idi. Bilirsiniz, 4 tondan artıq qızıl olub Ləl-Cəvahirət fondunda. Xalq cəbhəsinin ən uğurlu işlərindən biri olub ki, o savaş gedəcək də, o zaman belə neft satışı filanı yox idi də, indiki qaydada. Savaş da gedirdi, silah almaq lazım idi, maaşlar müəllimlərdə məsələn birdən-birə 3 dəfə qaldırılmışdı, başqa deməli islahatlar həyata keçirilirdi, yeni pul vahidi istifadəyə verilirdi və belə bir vəziyyətdə üstəlik həmin o müharibədəki davamlılığı təmin eləmək üçün, o milli valyutanın davamlılığını təmin eləmək üçün Ləl-Cəvahirət fondu yaradılmışdı. Qısa müddətdə 4 tondan artıq ora deməli qızıl və zinət əşyaları toplanmışdı. Biz hakimiyyətdən devriləndən sonra Ləl-Cəvahirət fondunun rəhbəri heç ora getmədi, təbii ki, o məsul adam idi. Rəhmətli Yelçi bəylə razılaşdı, qaldı, təhvil təslim elədi o fondu. Bir neçə ay ərzində həmin o fondun təhvil təslimi oldu yeni hökumətə. Adam heç arada getmədi, təhvil təslim elədi, bir qramlıq ona iddia irəli sürülmədi, heç bir məsuliyyətindən söhbət getmədi. Baxın, necə təsəvvür edirsiniz ki, Heydər Əliyev hakimiyyətdə ola, sən də dövlətin 4 ton qızılını dağıdasan, onun da müxalifətə münasibəti məlum və o buna görə heç bir hüquqi məsuliyyət olmayan. Bunu kimsə təsəvvürünə gətirə bilərmi? Əksinə, həmin fond 98-ci ilə qədər yavaş-yavaş əridildi, 98-ci ildə ləğv edildi. Uzun müddət 90-cı illərin sonlarında bizim tərəfimizdən argument kimi, hökumətə qarşı tənə kimi istifadə olunub ki, bizim o savaş vaxtı qurduğumuz Ləl-Cəvahirət fondunu siz atəşkəs dövründə dağıtdınız. Biz bunun illərlə hesabatını istəmişik adamdan. Və indi bu saat internetdə axtarış verin, görün nə zaman Heydər Əliyev hansı fərmandan o fondu ləğv eləyib. Və heç bir əsası olmayan, yəni çox asan sübut olunan məsələdir ki, iddialar yalanmış. Yaxud Bakıda tramvayların yığışdırılmasını, tramvay reyslərinin satılmasını deməli o zamanki hökumətə bağlamaq. Axı, yenə də internetdə istənilən adam axtarış verib görə bilər ki, 2000-ci illərə qədər o tramvaylar işləyirdi. O reyslərin başına bunlar daş saldılar. Özü də Xalq Cəbhəsi hakimiyyətindən bir hal ortasa 7-8 il sonra. Yaxud orada məsələn, indi məsələn bizim hökumətimizdə baş nazir Pənah Hüseyni müəyyən məsələlərlə bağlı tənqid eləmək olar. Müəyyən məsələlərlə bağlı. Məsələn, o vaxtı Heydər Əliyevin dəvət olunması ilə bağlı mövqeyini mən də təqdir eləmirəm. Hal-hazırda Yeni Azərbaycan Partiyasından islahat gözləntilərini təqdir eləmirəm. Amma necə durub
millətin qabağında iddia etmək olar ki, bu atqat və korrupsiyanın əsasını Pənah Hüseyin qoyub, güya Pənah Hüseyin bir böyük bir mafiyoz imiş. Bunu necə iddia eləmək olar axı? Axı Pənah Hüseyin baş nazir olanda da, deputat olanda da, hal-hazırda da millətin gözünün qarşısında, uşaqlar da millətin gözünün qabağındadır. Haradadır onun sərvəti? 30 ildə adam ictimai nəqliyyatdan istifadə eləyir. Bunu necə iddia eləmək olar axı? Və bunu çox asan görür axı adamlar. Çox sayılı başqa faktlar. Əgər durub bir ölkənin başçısı Şuşanı, Laçını, Kəlbəcəri satdılar deyirsə, nə oldu bu da? Bu dövlət başçısına yaraşır. O vaxt Ayaz Mütəllibov iki kəlmə yanlış söz deyib, hələ də dünyada görürsünüz Paşinyan ondan necə istifadə edir, ermənilər ondan necə istifadə edir, o Xocalı ilə bağlı. Bunu necə iddia eləmək olar axı? Həmin Laçının da, Şuşanın da məhkəməsi Heydər Əliyevin vaxtında olub da, o məsələlərlə bağlı, o məhkəmə qərarında varmı belə bir şey? Yəni, bunlar üzdə olan, asanlıqla təkzib olunan məsələlərdir. Mən çox uzada da bilərəm, amma açığı istəmirəm ki, proqramımız hamısı onun tezlərinin təkzibinə yönəlsin. Amma nəyi vurgulamaq istəyirəm? Axı, bu diqqətli tamaşaçı baxır, görür ki, bir mənbə var, dediklərinin biri, ikisi, üçü, dördü, beşi, onu, həqiqətə uyğun deyil, mən bunu bildim. O zaman artıq əmin olmadığı 11-ci, 12-ci tezisə də inanmır, bilirsiniz? Elə şeylər var ki, elə şeylər var ki. Məsələn, durub oradan iddia edir ki, Əbülfəz Elçibəyin rəhmətə getməsinə mən sevinmişəm. Bu, bilirsiniz, duyğusal bir məsələdir, bunu hər kəs özü bilir də, nəyə sevinib, nəyə qəmgin olub, tax ki, bunu hər kəs özü bilər də. Burada istər-istəməz, ümumiyyətlə bunu, açıqı mən inanclı adamam, dini rituallara əməl eləmirəm, amma Allahı dərk edən, sevən adamam, mən ümumiyyətlə nəinki Əbülfəz Elçibəyi, heç düşmənlərimin ölümünə sevinə bilmərəm. Mən ölümə sevinə biləcək adam deyiləm. Amma məsələn, istər-istəməz adam düşünür ki, bunu kimin ağlına gələ bilər ki, kimsə kiminsə ölümünə sevinib. Yəqin ki, özü kiminsə ölümünə sevinmiş adam bunu belə dilinə gətirə bilər də. Yoxsa axı, bu çox absurd bir fikirdir. Amma bunu hər halda sübut eləmək ola bilsin ki, biraz çətindir. Bu etibar, etimad məsələsidir. Amma bu sadaladığım şeylər axı faktdır. Sadaladığım şeylər faktdır. Və ona görə də İlham Əliyev özünü mənbə olaraq etimadsızlaşdırıb. Artıq o etibarlı mənbə deyil. Hətta beynəlxalq səviyyədə də etibarlı mənbə sayılmır. Beynəlxalq mənbədə deyəsən hələ bir nəsə adlandırırlar onu xüsusi bir terminləndə. Mr. Fake News. Bəli. Deməli, bu artıq Azərbaycan cəmiyyəti üçün də bu etibarlı mənbə deyil də. Mən dedim, bir neçəsini sadaladığım, lazım olsa nə qədər sadalayaram ki? Deməli, bu etibarlı mənbə deyil. Ədalətli mənbə də deyil. Çünki oturub, məsələn, gəlib indi universitetin 100 illiyindən danışır, Xalq Cümhuriyyətinə qarşı danışır. Heydər Əliyevin adını onlarla dəfə çəkir, amma Rəsulzadənin adı bir dəfə çəkilmir. Hanı ədalətin? Və ədalət yoxdursa, düzlük yoxdursa, digər deyilənlərə kim və niyə görə inanmalıdır? Bax, söhbət buradadır, Qənimət bəy. Ona görə də hesab edirəm ki, o açıqlamalar onun gözlədiyi nəticəni vermədi. Onun gözlədiyi nəticəni vermədi, verə də bilməzdi. Əksinə, mən görürəm ki, hətta müxalifətdə olmayan adamlar belə hesab edirlər ki, İlham Əliyevin son açıqlamaları. Birincisi, narahatçılığın zəifliyin göstəricisidir. Müxalifətin xalq tərəfindən dəstəklənməsinin etirafıdır. Və ikincisi, çox uğursuzdur. Və İlham Əliyevin özü və iqtidar komandası üçün ancaq, belə deyək ki, reyting itkisidir. Heç nə qazandırmır, ancaq hələ də ona ümidlə yanaşan müəyyən adamların da ümidini suya salmış olur. Təşəkkürlər, Əli. Və əlbəttə, mən də razıyam ki, bu qədər əsasız yalanlarla, qərəzlə, kinlə müxalifətə edilən hücumlar elə bir nəticə verə bilməz. Dəyərli izləyicilər, bu arada sizi xatırladım və baxın, lütfən aktiv olun, proqramı bəyənin və paylaşın. Ancaq İlham Əliyevin iki müraciəti şəxsən mənim diqqətimi çəkdi. Bunun hər ikisi, hər salda ciddi məqam sayıla bilər. Biri budur ki, Əliyev gənclərə belə bir müraciət elədi ki, güya vətənpərvər olub rejimin keşiyində dursunlar, qərbdəki anti-Azərbaycan dairələrin təsirinə düşməsinlər. Bu narahatçılıq nədən qaynaqlanırdı? Qərmək bəy, bu da narahatçılığın ifadəsidir. Baxın, əvvəla Azərbaycan əhalisi nisbətən gənc əhalidir. Nisbətən gənc əhalidir. Deməli, əhalimizin yalnız haradasa
19% deməli pensionerlərdir, yaşı 60-dan yuxarı olan adamlardır, bu 2% qədər yaxşı göstəricidir, daha doğrusu 13%. Bu çox yaxşı göstəricidir, amma ümumiyyətlə böyük hissəsi 40 yaşa qədər olan insanlardır və İlham Əliyev hiss edir ki, xüsusən bu gənc nəsildə, daha gənc, yaşı 25-ə, 30-a qədər olan gənclərdə təbii olaraq güclü bir azadlıq və dəyişim duyğusu var. Və ona, orasına deyək ki, Qənimət bəy, əlbəttə sosial şəbəkələrin çox böyük rolu var Azərbaycanda. Əvvəlcə Facebook müəyyən mənada bu siyasi mesajların yayıldığı bir müstəvidi. Sonra çox kütləvi şəkildə YouTube, hal-hazırda bizim məsələn mən müqayisəli şəkildə baxıram, YouTube-da bizi izləyənlər, Facebook-da izləyənlərdən qat-qat çoxdur. YouTube böyük bir deməli müstəvi açdı. Amma Instagram da çox böyük, milyonlarla gəncin olduğu bir müstəvidir. Və Instagramda azacıq nəzər salanda orada 2 milyonun artıq gənc var. Əsasən gənclərdir Instagramda. Görürsən ki, Azərbaycan gəncliyi gerçəkdə də dəyişiklik istəyir. Azərbaycan gəncliyi də azadlıq, ədalət istəyir. Özünə təhsil hüququ istəyir. Gələcəkdə rifah cəmiyyətində yaşamaq istəyir. Və bunu görünür ki, özü, ətrafı İlham Əliyevə çatdırır. Deməli, bu çağırışın birinci səbəbi Azərbaycan gəncliyinin hökumətə münasibətdə tənqidi mövqeydə olmasıdır. İkinci səbəbi, gənclik ən kompakt bir yerdə meydanları doldura biləcək qüvvət. Bunu biz açıq deyək ki, hal-hazırda da kifayət qədər fəal olsa da gənclik. Məsələn, Xalq Cəbhəsində mən çıxışlarımın birində demişdim, elə mitinglərə görə təşkilatçı kimi həbs olunanların şəkillərinə baxsın bizim həmvətənlər. Görəcəksiniz ki, o əksər təşkilatçılar gənc insanlardır. Və bugün bizim sıralarımıza daxil olan adamların da 80-90% gənclərdir. Çox böyük gəncləşmə gedir Xalq Cəbhəsində. Amma yenə də mitinglərin tərkibinə baxsaq, hələ də gənclər üstünlük təşkil etmir. Hələ o böyük, o 100 minlərlə gənc o qərar verməyib ki, hamılıqla bu prosesə qoşulsun. Və bu həlledici bir məqamdır. Həmin o 100 minlərlə narazı gənc, bu günləri ali təhsili var, işi yoxdur. Oxuyur, təhsil haqqını ödəyə bilmir. Heç ali təhsil almaq imkanı olmuyor. Evi yoxdur, evlənə bilmir. Pulu yoxdur. Böyüyüb, amma atası, anası ilə birlikdə kirayədə yaşayır. Bax, bu vəziyyətdə olan 100 minlərlə gənc var. Onlar narazıdır. Onlar protest elektoratının sırasını genişləndirirlər, amma onlar hələ hərəkətə keçmək qərarı verməyiblər. Amma onu hökumət də hiss edir ki, onlar hərəkətə keçmək ərəfəsindədirlər. Onlar meydana çıxmaq qərarı verəndə artıq meydanlara sığmayacaqlar. Azərbaycan gəncliyi meydanları doldurmaq qərarını verəndə Azərbaycandakı demokratik dəyişikliklərlə bağlı həlledici addımlar atılmış olacaq. Bax, ikinci səbəb budur. Onu önləmək istəyir. Özdə necə, hansı yolla? Universitet rəhbərliklərinin əli ilə, onlara təzyiq göstərməklə, orada qadağalar tətbiq etməklə, gəncləri qorxutmaq yolu ilə. Və nəhayət, üçüncü səbəb. Azərbaycan hakimiyyəti özünün bir dəyərləri yoxdur. Özü heç bir dəyəri təcəssüm etdirmir. Heç xəbərləri yoxdur özləri ki, onların ümumiyyətlə birləşdirən dəyərlər nədən ibarətdir. Məsələn, indi siz sualınızda anons elədiniz, hiss elədim indi ki, deməli, o məsələyə də toxunula bilər. Avropa ilə bağlı bəyanat verir, deməli, Avropanı güya İslam'a stop dediyinə görə qınıyır, amma Azərbaycan həbsxanaları dindarlara doludur. Avropada heç Azərbaycanda olduğu qədər inanclı insan həbs olunur. Orada yalnız olsa terrorçular həbs olunur. Amma burada təqib olunan inanclı insanlar gedirlər Avropada sərbəst hərəkət edirlər, sığınacaq alırlar. Orada azad yaşayırlar. Hökumət gedib oradan onu tapır, tutub gətirir. Ya Türkiyədən tutub gətirir. Deməli ki, dedikləri ilə əməlləri bir-birinə ziddiyyət təşkil edir və ümumiyyətlə, heç bir ideologiyaları yoxdur. Heç bir ideologiya olmadığına görə gənclik üçün də bu çox vacibdir. İndi öz hökumətlərinin dəstəklənməsinin adını vətənpərvərliyi qoyurlar. Bir ailə hakimiyyətini dəstəkləmək nə vaxtdan vətənpərvərlik hesab oluna bilər? Bir ölkədə 50 il bir ailənin hakimiyyətinin daha da davam etməsinə çalışmaq necə vətənpərvərlik kimi təqdim oluna bilər?
Bir hakimiyyət üçün ki, Qarabağ və torpaqların müdafiəsi prioritet deyil, belə bir hakimiyyətə xidmət eləmək necə vətənpərvərlik kimi təqdim oluna bilər? Azərbaycan gəncliyi əlbəttə ki, bu müraciətə aldanası deyil. Əksinə, mən Azərbaycan gəncliyinin narahatçılığının artdığını görürəm, etirazının artdığını görürəm, amma onlar hələ kütləvi şəkildə hərəkətə keçmək qərarını verməyiblər, o qərar da veriləcək. Təşəkkürlər Əli bəy və əlbəttə İlham Əliyevin çıxışındakı növbəti bir məqam bu çox mühüm bir məsələdir, çox ciddi məsələdir. İlham Əliyevin Avropaya inteqrasiyadan qətiyyətlə imtina etməsi və bunu açıq, heç bir kompleks olmadan bəyan etməsi idi. Bu nə məsələdir bir də? Nə oldu buna? Neyi düzdürürlər? Bu ciddi məsələdir amma. Bu ciddi məsələdir. Deməli, İlham Əliyev, ondan əvvəl Heydər Əliyev dəfələrlə deyiblər ki, biz Avropaya inteqrasiya edəcəyik. Hətta Azərbaycanın rəsmi milli təhlükəsizlik konsepsiyasına belə yazıblar ki, məqsəd Avro-Atlantik məkana inteqrasiyadır. İndi qalxıb birdən-birə Avropaya qarşı çox sərt bir mövqe nümayiş etdirdilər. Nələrlə bağlıdır bu? Bir çox ekspertlər deyir ki, bu hökumətin Maltada gedən araşdırmalardan narahatçılığı ilə bağlıdır. Ola bilsin ki, onlar güman eləyirlər ki, oradan ciddi bir şeylər çıxacaq ortalığa. Axı o Maltadakı korrupsiyanın bir ucu Azərbaycanla bağlıdır. Və indi orada çox ciddi araşdırmalar gedir. Hətta baş nazir Muscat'ın belə istefası gündəmdədir. Və Daphne Kalizyanın, o öldürülmüş jurnalistin ailəsi israr eləyir ki, məhz Malta baş naziri Muscat'ın Əliyevlər ailəsi ilə olan korrupsiya əlaqəsini araşdırdığı üçün həmin o xanım jurnalist öldürülüb, qətlə yetirilib. Və ona görə bu məsələ indi dünyanın gündəmindədir. Maltada qarışıqlıqdır, böhran yaranıb, amma tək Malta söhbəti deyil. Bu bütün Avropanın gündəmindədir. İstisna edilmir ki, hökumət bundan narahatdır. Bax, bir faktor bununla bağlı ola bilər ki, qabaqdan gəlmişdir. Bilə-bilə ki, onsuz da Avropadan müəyyən bir təziqlər gözlənilir, onu önləyib göstərmək ki, elə biz özümüz Avropaya qarşıyıq. İkincisi, həmin bu parlament seçkilərinə hazırlıq. Avropa çox da bizdən demokratiya falan istəməsin. Seçki məcəlləsi, sərbəst toplaşma azadlığı, media azadlığı, ifadə azadlığı və s. və ilaxır. Biz sizə heç inteqrasiya da eləmək istəmirik, heç sizi eşitmək də istəmirik, ən az bu periodda. Seçkimizi istədiyimiz qaydada, ənənələrə uyğun olaraq, indi İlham Əliyev ənənələrlə yaşamaqdan danışırdı. Bunların qurduqları ənənələrə uyğun olaraq seçkini keçirsinlər, bu müddətdə Avropa mani olmasın. İkinci motiv bu ola bilər. Üçüncü motiv, siz proqramın əvvəlində anons elədiniz, birinci vitse-prezident Mehriban Əliyevanın Moskva səfəri və həm Moskva mətbuatı, həm Azərbaycan mətbuatı xüsusi olaraq məqsədli şəkildə elə təqdimat verdilər ki, bu bir vitse-prezidentin Rusiyaya, hansısa bir xarici ölkəyə sıradan olan bir səfəri deyildi. Hansısa bir təqdim etmə mərasimiydi. Və Rusiya ilə olduqca sıx bir münasibətlərdən söhbət gedir hal-hazırda. Baxın, heç nə Lavrovun məlum açıqlaması bunların münasibətinə təsir eləmədi. Nə Zatulinə fikir verdilər ki, deyir ki, unudun Qarabağı, Laçını, Kəlbəcəri, hamısını bir yerdə. Rusiya ilə münasibətləri özlərinin dediyinə görə ən yüksək səviyyədədir. Yəni, görünür onlar Qarabağa münasibəti saymırlar da, Qarabağa münasibət onlara münasibət deyil. Özlərinə münasibəti belə ifadə elədi Mehriban Əliyeva ki, bütün Azərbaycan-Rusiya tarixinin ən yaxşı dövrünü yaşayır bu münasibətlər. Və bu da, məhz bu yaxşı olan münasibətlər görünür həm də Avropaya, müəyyən mənada yox demək, orada inteqrasiyadan imtina eləmək mənasına gəlir. Və nəhayət, bilirsiniz, 2 ildən artıqdır ki, Avropa Birliyi ilə Azərbaycanın arasında strateji tərəfdaşlıqla bağlı sazişin üzərində iş gedir. Həmin sazişdə təkcə demokratiya və insan haqlarından söhbət getmir və mübahisə məsələsi təkcə o deyil. Orada həm də monopoliya və korrupsiya ilə mübarizə ən önəmli məsələlərdən biridir. Hökumət o monopoliyanı qoruyub saxlamaqda maraqlıdır. Hökumət. Və o monopoliyanın qorunub saxlanmasından ötürü güzəştə getmir Avropa Birliyinə. Nə də insan haqları ilə bağlı güzəştə getmir. Bu ilin mayında Avropa Birliyinin komissarı açıq dedi ki,
insan hakları ve demokratiyaya münasibet bizim aramızda mübahisə predmetidir. Bu ilin 19 oktyabrında insanlara kütləvi şəkildə polis zorakılığı tətbiq olunanda, işgəncə məsələsi ortalığa çıxanda Avropa Parlamentinin ikinci ən böyük fraksiyası tələb elədi ki, ümumiyyətlə Azərbaycanla danışıqları dayandırır. Müxalifətə, müxalifət liderlərinə işgəncə verir. Xalqı kütləvi şəkildə polisə döydürən bir hökumətlə bizim nə strateji tərəfdaşlığımız ola bilər? Avropa Birliyi Azərbaycanla bu münasibətlərdə öz prinsiplərini axıra qədər qurban vermir. Güzəşdə gedir açığı. Bu məsələdə biz Avropa Birliyini vaxtaşırı tənqid edirik. Tam da bizim istədiyimiz qədər Avropa ümumbəşəri dəyərlərə sahib çıxmırlar. Amma tam da hökumətin istədiyi qədər onu qurban vermirlər. Və ona görə də hökumət onun fərqindədir ki, Avropa Birliyi ilə yaxınlaşma demokratik seçki deməkdir, məhkəmə islahatı deməkdir, sərbəst toplaşma azadlığı deməkdir, işgəncəyə son qoyulması deməkdir, ən müxtəlif sahələrdə, vergidə, gömrükdə islahat deməkdir, monopoliyaların ləğv olunması deməkdir. Ona görə də İlham Əliyev həmin bax indi bu qapalı sistemi qoruyub saxlamaqdan ötürü Avropaya qarşı o şəkildə jest çəkir. Və burada Azərbaycanın böyük bir çoxunluğu ilə İlham Əliyev və onun hökumətinin maraqları toqquşur. Bax, bu barədə elə mən də açıq danışmaq istəyirdim. Sağ olun ki, yəni Mət bəy, bu barədə siz söhbət saldınız. Təşəkkürlər. Hə, davam edin. Azərbaycan xalqının mütləq əksəriyyəti, mən buna inanıram, Avropa seçimini istəyir. İstəyir ki, Azərbaycan Avropa Birliyi ilə yaxın olsun. Niyə görə istəyir bunu? Əvvəla dediyim kimi, Avropa Birliyi ilə yaxınlıq islahat deməkdir. Siyasi sahədə islahatdır, seçki deməkdir. Hüquq və azadlıqların təmin olunması deməkdir. İqtisadi islahat deməkdir, sosial islahat deməkdir. Buna bir təkan verəcək. Birincisi buna görə istəyir. İkincisi, insanların hər birinin özünə aid olan rasional maraqları var. Məsələn, təkcə elə Avropa Birliyinə vizasız gedib gəlmək, gedib orada işləyə bilmək. Məsələn, indi bu günləri niyə Azərbaycanlılar çox gedirlər Rusiyada, Ukraynada, Kazakistanda işləyirlər? Viza problemi yoxdur. Əgər imkanı olsa, həmin adamın həm də eyni qaydada gedib Almaniyada, Fransada, İsveçdə, Hollandiyada işləməyə, daha çox pul qazanmaq imkanı verən həmin ölkələr seçməzmi? Seçər. Təsəvvür edin, işləmək imkanı yaransa, vizasız gediş-gəliş, gedib orada işləmək imkanlarının yaranmağı, gedib orada oxumaq imkanlarının yaranmağı, gedib orada müalicə olunmaq imkanlarının yaranmağı, özünə biznes qura bilən adamların Avropa ilə gömrüksüz alış-veriş eləməkləri, görün neçə yüz min, neçə milyon insanın həyatını yaxşılaşdırar, nə qədər insan bunu arzuluyor. Mən əminəm ki, həddindən artıq çox insan arzuluyor bunu. Və bu insanlar niyə öz arzularından Əliyevin qapalı sistem yaratmaq niyyətinə görə vaz keçməlidirlər? Keçməməlidirlər. Hesab edirəm ki, indi onların da öz mövqeyini bildirmək zamanıdır. İndi onlar da öz sözünü deməlidirlər artıq. Biz Azərbaycanda Avropadakı idarə etmənin oxşarını yaratmaq istəyirik. Baxın, Azərbaycanda kim istəmir ki, Avropadakı kimi sosial təminat sistemi olsun. Bax, oradakı pensionerlərin aldığı kimi bizdə də yüksək pensiya olsun. Orada ərlə, uşağa, yaşlıya olan qayğı Azərbaycanda da olsun. İstəmirmi bunu Azərbaycan xalqı? İstəyir. Kim istəmir ki, Azərbaycanda da polis, məhkəmə, prokurorluq Avropada kim işləsin? Bələdiyyələr, media azadlığı, toplaşma azadlığı, başqa bütün hüquq və azadlıqlar hamısı Avropada olduğu kimi olsun. Kim istəmir ki, Avropanın bankları, sığorta şirkətləri, başqa deməli maliyyə qurumları sərbəst şəkildə Azərbaycana gəlsin və hakim ailənin banklarından 4-5 dəfə ucuz kredit versin, etibarlı sığorta eləsin. Bax, bu təkcə bu avtomobil bazarı ilə Azərbaycanlıları, yüz minlərlə Azərbaycanlını məhv edirlər. Avtomobilin Avropada alındığı qiymətdən daha çox rüsumu sərhəddə gömrük topluyor Azərbaycanlılardan. Niyə görə yüz minlərlə Azərbaycanlı həmin ucuz avtomobillərdən istifadə edə bilməsin? Yüz minlərlə.
Niyə görə? Yalnız ona görə ki, Əliyev və komandası, ətrafı, onlar qapalı sistem istəyirlər. Azərbaycanın vətəndaş cəmiyyəti, Azərbaycanda liberal dəyişiklik tərəfdarı olan insanlar, gender bərabərliyi istəyənlər, azadlıqların yanında olan hər kəs istəyir ki, Azərbaycan Avropaya inteqrasiya eləsin. Amma onların bir çoxunda ümid var idi ki, axı vaxtı ilə hələ Heydər Əliyev deyib, sonra İlham Əliyev neçə dəfə təkrarlayıb ki, biraz ləng olsa da biz gedəcəyik Avropaya doğru. İndi onlar hərəkətə keçməlidirlər. İndi onlarındır söz. Onlar hərəkətə keçməlidirlər. Artıq İlham Əliyev niyyətini elan elədi. Ailə hakimiyyətini qoruyub saxlamaqdan ötürü Rusiyanın himayəsi yetər. İstəmirlər Avropaya inteqrasiyanı. Çünki Avropaya inteqrasiya onların monopoliyasını dağıdar. Nələrinə lazımdır o banklar ki, gəlib burada bunlara yüksək faiz verdiyib müştəriləri aşağı faizlə özlərinə müştəri eləsinlər. Nələrinə lazımdır Avropanın o aviasiya şirkətləri gəlsin, azalın burada monopolist kimi 4 dəfə, 3 dəfə artıq qiymətə satdığı biletləri daha ucuzuna satsın və 100 minlərlə Azərbaycanlı faydalansın bundan. Nələrinə lazımdır o sığorta şirkətləri gəlib burada paşa sığortanın monopoliyasını dağıtsın? İstəmirlər bunu. Bütün başqa sahələrdə istəmirlər bunu. Kömrükdəki monopoliyanı dağıtmaq istəmirlər. Ölkənin daxili bazarındakı monopoliyanı dağıtmaq istəmirlər. Bravo marketi hələ indi qururlar. İstəmirlər bu monopoliyalara kimsə girsin. Və istəmirlər bizim hüquq və azadlıqlarımız olsun. Onların bunu istəmədiyinin motivləri məlumdur. Amma biz artıq səsimizi çatmalıyıq. Əslində, İlham Əliyevin anti-Avropa çıxışı hesab edirəm ki, cəmiyyətdə 100 minlərlə yeni adamın siyasi proseslərə qoşulmasına təkan verməlidir. Artıq bu rejimdən hüquq, azadlıq istəmək təkcə müxalifətin işi olmalı deyil. Bax, sadaladığım o üstünlükləri ki, Avropa ilə inteqrasiya bizə verə bilərdi, onu istəyən bütün insanlar artıq rejimdən öz haqqını istəməlidirlər. Bizi təzədən dəmir pərdənin, dəmir sərhədlərinin altında saxlamaq istəyirlər. Gürcistan görün necə inkişaf edir. Heç bir sərvəti olmayan ölkə biz firavanlıq indeksinə görə dünyada 92, onlar 53. Nəzərə alın ki, siyahı yuxarıdan yaxşı olaraq başlayır. Ən firavan ölkə birincidir. Və o sıra ilə gəlir 53-cü yerdə Gürcistan, 92-ci yerdə Azərbaycan. Ən aşağılarda bu qədər sərvətlə Gürcistanın nəyi var? Heç nəyi. Əl qolu açıb sadəcə insanların. İnsanların əl qolu açıb. Avropa ilə istədikləri şəkildə ticarət edirlər. Vizasız gediş-gəliş təmin edirlər. Turizmi inkişaf elətdiriblər. Vətəndaşlarına azadlıq veriblər. Və cəmi bir neçə ilin ərzində ölkə olub kiçik Avropa bizim qonşuluğumuzda. Budur bizim üçün nümunə. Amma bizim əlimizdən o imkan alınır və bizim üçün o müavinət, pensiya, maaş şəklində birtəhər ölməyin adı ilə o minimum təminat yaradılır ki, biz bioloji olaraq həyatımızı davam etdirək, 100 milyardların isə başına daş sayılır. Və sonra da durub iddia edirlər ki, uşaq pulu verməyə də pulumuz yoxdur, amma hər nazirin oğurlanmasına 3-4 milyard var. Bir beynəlxalq bankın oğurluğunu örtbasdır eləməyə 11 milyard var. Lazım olsa sabahları Sokarın da korrupsiyayla dağıtdıqlarını kompensasiya eləmək üçün 5-10 milyard yenə dövlət büdcəsini boynuna qoyarlar. Amma Azərbaycanlı uşaqlara uşaq pulu yoxdur. Niyə yoxdur? Çünki onların atalarını, analarını, bizləri saymırlar. Bizimlə hesablaşmırlar. Və indi elan olunan həmin o anti-Avropa siyasəti də buna siz sadəcə geopolitik seçim kimi baxmayın. Bu vətəndaşa qarşı olan həm də siyasətdir. Vətəndaş üçün orada bir balaca bir işıq gələn yeri vardı, pəncərə vardı. O pəncərəni tıxamaq cəhdidir. Ona görə də mən hesab edirəm ki, Azərbaycan vətəndaşları da bu mesajı qəbul eləməlidirlər. Azərbaycandakı etiraz hərəkatına yeni bir təkan verilməlidir. Ən müxtəlif motivlərlə ölkənin dünyaya açılmasını istəyən hər bir şəxs ən müxtəlif formalarda artıq bu etiraz hərəkatında iştirak eləməlidir. Təşəkkürlər Əli bəy. Bir növbəti sualım hər halda bir qədər retro xarakterli olacaq. 2 gün bundan əvvəl 26 noyabr mitinginin 14-cü ildönümü idi.
siz də yazı yazmışsınız bu barədə, diqqətimi çəkmişdir, əlbəttə oxumuşdum. Etiraf eləyək ki, 2005-ci ilin parlament seçkilərindən sonra keçirilmiş həmin miting mübarizə tariximizin çox mühüm səhifələrindəndir. Ancaq o vaxt da alınmamışdı. Rejim güc yolu ilə həmin mitingi dağıtmışdı. Niyə görə bu həmin o 26 noyabr mitingini xatırlatdığımı da bir sonrakı sualda yəqin ki deyəcəm, amma həmin bu 26 noyabr mitingini necə xatırlayırsınız? Siz də o vaxtı babat döymüşdülər deyəsən. Bəli. Qənimət bəy, bəli, çox önəmli sayıram mən 26 noyabr mitingini 2005-ci ilin parlament seçkilərinin saxtalaşdırılmasına etiraz üçün. Bir neçə miting keçirdik, 26 noyabrda isə oturan miting qərarı verdik. Çox yaxşı olar ki, indi yəqin ki, sizə indi bu saat tapıb vermək çətin olar, amma hansısa proqramlarda bəlkə o linkləri bizim vətəndaşlarımıza xatırladasınız. Çox böyük bir azadlıq hərəkatı olub 2005-ci ildə. İndi bu günlərdə İlham Əliyevin o ironiya ilə yaxınlaşdığı məsələ ki vardı. Elə məsələn, o adamları güldürən məqamlardan biri bu idi də ki, maykaları kostyumun üstündən geyirlərmiş. Axı, hamı bunun şahidindir ki, belə şeylər olmayıb. Belə absurd fikirlər o deyilən fikirlərin ciddiyyətini aradan qaldırır öz yerində. Amma 2005-ci ildə nə baş vermişdi? Bu saat indi böyük bir nəsil yaranıb 2005-ci ildən sonra. Deyəcəm ki, niyə görə bunu bilmək maraqlıdır? Bilirsiniz, zaman-zaman bizə yanlış olan illüziyalar, stereotiplər təqdim edirlər, argumentlər təqdim edirlər. Biri qalxıb deyir ki, seçkiyə gedib iştirak eləsən, Azərbaycandakı bu ailə hakimiyyətinə son qoyular. Bir başqası deyir ki, yox, boykot eləsən son qoyular. Bir başqası deyir ki, icazəli miting olduğuna görə son qoyulmuyor indiyə qədər, icazəsiz eləsən son qoyular. Bir başqası da deyir ki, yox, icazəsiz olmaz, amma icazə ilə olsa onda son qoyular. Bunun hamısı bizim təcrübəmizdə olub, əzizən vətəndaş. Bax, bunu ona görə mən xatırladım. Həm il dönümü idi, 2 gün bundan qabaq 14 il tamam oldu həmin o möhtəşəm dirənişin. Həm də onu xatırlamaq istədim ki, bizim bu rejimlə uzun illər təcrübəmizdə istifadə eləmədiyimiz taktika qalmayıb. Hər şey eləmişik. Şəhərin mərkəzində miting, ucqarında miting, seçkidə iştirak, seçkidə boykot, birləşib iştirak eləmək, ayrılıb iştirak eləmək, oturan mitingə cəhd eləmək, mərkəzə razılaşmamış mitingə cəhd eləmək, hamısını yoxlamışıq. Niyə görə nəticə verməyib? O barədə də mən indi fikrimi bildirərəm. Amma həmin o 14 il əvvəl baş verən haqqında qısaca sizə izah edeyim. Nə olmuşdu? Zamanın 3 böyük müxalifət partiyası, Xalq Cəbhəsi, Müsavat və ADP birləşmişdi azadlıq blokunda. Başqa müstəqil şəxslər və partiyalarla da koordinasiya eləmişdik. Majoritar sistem üzrə ölkənin hər yerində vahid namizədlər vermişdik. Böyük, möhtəşəm bir kampaniya apardıq. Azərbaycanın 40 rayonunda mitinglər keçirdik. Təqribən 4000-ə qədər məntəqədə müşahidəçiliyi təmin etdik. Seçkinin nəticələrini minlərlə protokolla alıb onu təsbit edə bildik. Həm minlərlə müşahidəçimiz saxtakarlığa qarşı mübarizə apardı. O zaman deməli 125 dairənin 52-sində azadlıq bloku qalib gəldi. Hökumət dedi, ancaq 8 yer verə bilərəm sizə. Biri də mən idim o 8 qələbəsi tanınan adamlardan. Amma biz yığışdıq, bəyanat verdik ki, yox biz bu nəticəni tanımırıq. Seçkinin nəticələrini qorumaq üçün dinc mübarizəyə çağırırıq milləti. Çağırdıq hər yerdən, rayonlardan da gəldilər. Bir neçə miting eşitmədilər bizi və biz də Gürcüstanda, Ukraynada olduğu kimi oturaq miting qərarını verdik. Çünki o zamanda belə bir fikir vardı ki, biz oturaq miting qərarı versək, burada da hakimiyyət geri çəkilər. Və nə baş verdi? Azərbaycan tarixinin ən böyük qəddarlıqlarından biri yaşandı. Minə qədər insan, o cümlədən şəxsən mən özüm də, mənimlə birlikdə meydana xalqın yanına düşən Liberal Partiyasının sədri Lalə xanım Şövkət də biz də daxil olmaqla minə qədər insan, o cümlədən Xalq Cəbhəsinin əksər funksionerləri çox ağır şəkildə döyüldülər. Daxili qoşunlara qədər cəlb elədilər ora. O oturaq mitingdə nəticə vermədi. Nə çıxdı ortalığa? O ortalığa çıxdı ki, Azərbaycanda dəyişiklik istəyən xalq var, 30 minə qədər o mitingdə adam vardı. Nə zamansa imkan olsa, Qənimət bəy təqdim eləyər o görüntüləri, görərsiniz ki, qələbə meydanında böyük bir qələbəlik var. Bax, Azərbaycan üçün 30 min az adam deyil. Azərbaycan cəmi 10 milyonluq bir ölkədir. Biz bunu Misirlə, Rusiyayla, Türkiyayla, İranla müqayisə eləməli deyil yaxın.
30 min böyük bir rəqəmdir. Amma buna baxmayaraq, hökumət daxili qoşunlara qədər tökdü ora, zor göstərməkdən çəkinmədi və göstərdi ki, baxmayaraq ki, Azərbaycanda xalq və müxalifət Gürcüstanla, Ukrayna ilə müqayisə oluna biləndir. Amma hökumət yaxın şərt təfəkküründədir. Hökumətimiz, rejim, bax, oradakı təfəkkürdədir. Xalqın üzərinə zor göndərməkdən, göstərməkdən çəkinməyən bir təfəkkürdədir. Bax, ona görə buradan çıxır ortalığa ki, bizim deməli müxtəlif taktikaları denəməyimizlə deyil məsələ. Güya ki, seçkidə iştirak, yaxud haradasa oturaq miting, yaxud haradasa ancaq razılaşdırılmamış miting, bunlarda deyil məsələ, məsələ taktikada deyil. Bu çıxdı ortalığa. Təşəkkürlər Əli bəy. Elə bayaq dedim bu sualı təsadüfü vermədim. Belə çıxır ki, bir qapalı dairəyə bənzər bir şey yaranır. Dinc, yer gəlmişsən siz də indi təxminən onu xatırlatdınız. Dinc razılaşdırılmış mitinglərlə alınmır. 26 noyabr kimi oturaq miting qərarı da dəyişikliklərə yol açmır. 19 oktyabr mitingi kimi, aksiyası kimi razılaşsız filansız mərkəzə mitingə çıxmaq da ən azı hələlik alınmır. Amma bə, nə? Yəni, doğrudan mı heç bir çarə yoxdur, yoxsa nələrsə var? Çarə var, Qənimət bəy. Yalnız qalıb bizim dediyimizin həyata keçirməsi. Bax, uzun müddətdir, mən bu məsələnin üzərində də biraz ətraflıma görə dayandım. Bax, uzun müddətdir bizi çəkirlər taktikalara. Güya ki, nə bilim, divara gedib hansısa şəkil çəksən dəyişikliyi olacaq, çəkməsən olmayacaq. Mitingi orada eləsən alınacaq, burada eləsən alınmayacaq. İcazə ilə olsa alınar, icazəsiz olsa olmasa alınmaz və s. çox saylı. Bunlar deyil məsələnin mahiyyəti. Azərbaycanda olduqca qəddar, agressiv, xalqını zor tətbiq etməkdən çəkinməyən bir hakimiyyət, bir rejim var. Belə şəraitdə kütləvilik olmalıdır. Bax, mənim hər zaman xalqımıza açıq təlqin elədiyim məsələ çıxır ortalıqdan. Əgər şəhərin mərkəzində razılaşdırılmamış çıxırıqsa meydana, ona görə alınmır ki, sayımız yetərincə çox deyil. Əgər biz oturaq miting qərarı veririk, amma bizimlə ona görə hesablaşmırlar ki, sayımız yetərincə deyil. Bax, mənim səhifəmdə mən Çilidən olan görüntüləri paylaşmışam. Boliviyadan olan görüntüləri paylaşmışam. Siz ən müxtəlif başqa paytaxtlardan, bu böyük dəyişikliklərin olduğu paytaxtlardan görüntülərə baxa bilərsiniz. Dəyişiklik istəyən xalq o şəkildə kütləvi olmalıdır. 10 min, 20 min, hətta 30 min insanla Azərbaycandakı hakimiyyət geri çəkilməyəcək, güc tətbiq eləyəcək. Biz bunu öz təcrübəmizdən bilirik. 100 min və yüz minlər olmalıyıq biz. Yalnız o halda güc tətbiq eləməyə çəkiləcəklər, xalqla hesablaşacaqlar. Bizim istədiyimiz nədir? Bizim konsepsiyamız nədir? Açıq bunu bir daha vurgulayaq. Biz heç bir halda Azərbaycanda zorakı qarşı durma istəmirik. Bəs nə vaxta qədər hökumət zor göstərir həvəslə, qarşısındakını zəif görür. Hələ də qarşısındakı qüvvənin bütövlükdə xalqı təmsil elədiyini görmür. Hesab edir ki, müəyyən sayda müxalifət tərəfdarlardır, yaxud da müxalifətin təbliğatı ilə meydana çıxmış insanlardır. Hələ də bu tam olaraq xalq deyil. Onlar şuurlarında belə qəbul edirlər və ona görə də rahat şəkildə üstümüzə gəlirlər, dəyənəklə gəlirlər, zorla gəlirlər. Amma o qarşımızdakı da axı bizim soydaşdır. Həmin o polis də, onun ailəsi də, onlar görsələr ki, yox, meydanlara çıxan bütövlükdə xalqdır. Bu təkcə müxalifətin işi deyil, xalqdır. Axına qarşı getmək olmaz. Onlar da insandırlar, onların əhatəsi var, ailələri var, dostları var, tanışları var. Və həmin o çevrələrdə də çox adekvat, normal adamlar var. Sivil adamlar var. Onlara deyəcəklər ki, siz nə işlə məşğulsunuz? Siz xalqla birbaşa vuruşursunuz, siz xalqa əl qaldırırsınız, siz ki, dəryanın üstünə gedirsiniz, bu ki, bir dəryadır. Bu dəryanın üstünə getməyin hansı pragmatik nəticəsi ola bilər axı? Ən sonunda bu dərya sizə qalib gələr onsuzdan. O zaman o adamlar nə eləyər? Boliviyada olduğu kimi keçər xalqın tərəfinə. Yəni ondan sonra nə olar? Demokratik seçki olar və Azərbaycanda demokratik keçid olar. Heç kimin də əvvəl vəd elədiyimiz kimi, burnu qanamadan, hər hansı zorakılıq olmadan, biz bunu istəyirik. Amma buna az qüvvə ilə nail olmaq mümkün deyil, əziz həmvətənlər. Bəlkə bir çoxunuza xoş gəlməyəcək. Çünki
tələsirsiniz, mən sizdən artıq tələsirəm. Amma bu tələsmək söhbəti deyil. Biz işləməliyik. Bax, mən yenə də bu canlı yayımda olan insanlara müraciət edirəm. Fikirləşirəm ki, ən aktiv adamlarsınız da siz indi gecənin bu vaxtında gedib bir əyləncəyə də baxa bilərdiniz. Ailənizlə keçirərdiniz vaxtınızı. Amma oturmuşsunuz, neçə min adam bizi dinləyirsiniz, bizə baxırsınız. Sizə təkrar-təkrar müraciət edirəm. Sadəcə danışmaq, müzakirə eləmək, bizə dəstək vermək azdır. Təşkilatçı olmaq lazımdır. Mübarizə aparan insanları hər yerdə təşkilatlandırmaq lazımdır. İmkan varsa, mümkündürsə, xalq cəbhəsinin sıralarında təşkilatlanın. Hər hansı səbəbdən bu sizə xoş gəlmirsə, başqa təşkilatların sırasında təşkilatlanın. Heç bir siyasi təşkilata qoşulmursa, eybi yox. Məhəllə kimi, yaşayış yeri üzrə, dostlar olaraq çevrənizi düzəldin. Etiraza hazırlaşın, hökumətə mövqeyinizi göstərin. O zaman, nə zaman sizin maraqlarınıza qarşı hökumət çıxış edirsə, siz öz mövqeyinizi qoyun ortalığa. Sosial şəbəkələrdə qoyun ortalığa. Məhəllənizdə təşkilatlanın və nə zaman miting qərarı olacaqsa, bütövlükdə məhəllənizlə, binanızla, blokunuzla, kəndinizlə, küçənizlə gəlin meydanlara çıxın. Xalq hərəkatı belə olacaq. Biz nə vaxta qədər ki, gözləyəcəyik ki, ən fəal olan, öndə olan 10 min, 20 min, 30 min adam getsin bizim əvəzimizə, bu milləti xilas eləsin, biz elə yerində də saymış olacaq. Bax, əsas mesaj bundan ibarətdir. Gördünüz artıq, şəhərin mərkəzini də yoxlamışıq, razılaşdırılmış mitingi də yoxlamışıq, oturaq mitingi də yoxlamışıq, dəfələrlə birləşmişik, dəfələrlə seçkilərdə iştirak etmişik, seçkilərdə iştirak edib qalib gəlmişik, protokollarını da toplamışıq, beynəlxalq aləmdən də yaxşı rəy almışıq, amma o yüz minlər heç vaxt meydanda olmadığı üçün biz o qələbəni əldə edə bilməmişik. Ona görə də çarə odur və mən sizin hamınızı o çarənin ətrafında birləşməyə çağırıram. Bütövlükdə ölkədə demokratik dəyişiklik ideyasının ətrafında birləşməyə çağırıram. Yeri gəlmişən Əli bəy, bu seçki məsələsi ki, gündəmə düşdü, açığı mən hələ Milli Şuradan və Xalq Cəbhəsindən seçki ilə bağlı, seçkidə iştiraklə bağlı net bir nəsə reaksiya görməmişəm hələ və bu seçki ərəfəsi qəbul eləsək ki, hətta Sovet hökuməti dövründə də buna seçki gününə demokratiya günü deyirdilər, mən xatırlayıram, hətta 70-ci illərdə filanlarda da. Nisbi yumşalma ola bilərmi ki, seçki ərəfəsində bundan istifadə eləyib, belə deyək, xalqın etirazını, etiraz ruhunu səfərbər edib geniş çaplı aksiyalar keçirmək mümkün olsun? Bilirsiniz, heç bir variant bizim üçün istisna deyil. Amma bugün hələ ilkin xəbər gəlib, həm də bu qeyri-rəsmi də hələ yapın, belə deyək, niyyətidir, rəsmiləşməyib də. Parlamentin buraxılması və yeni seçkinin təyin olunması və nə vaxta təyin olunması ilə bağlı ən qısa müddətdə Xalq Cəbhəsində və Milli Şurada müzakirələr keçiriləcək. Və biz həmin o kollegial müzakirələrdən sonra bu məsələyə münasibətimizi bildirəcəyik. Amma istənilən halda xalqımızın maraqlarından çıxış eləyəcəyik və hər hansı böyük dəyişikliklərə ümidimiz olmayacağı təqdirdə imitasiyalarda iştirak etməyəcəyik. Yalnız hansısa ciddi analizlər nəticəsində bu qənaətə gəlsək ki, iştirakımız hansısa ciddi dəyişikliklərə şans yarada bilər, o zaman başqa qərarda ola bilər. Mən önləmək istəmirəm, müzakirələrdən qabaq şəxsi fikrimi bildirmək istəmirəm. Çünki həm Xalq Cəbhəsində, həm Milli Şurada bizi qarşıdan ciddi və kollegial müzakirə gözləyir. Ondan sonra qərarımız ən qısa zamanda xalqımıza çatdırılacaq. Çox təşəkkürlər Əli bəy, çox sağ olun dəyərli izləyicilər.